Təmkir elinden olan gözəl şairimiz, gözəl şeyrimiz Mirhəşim babanın gözəl bir şiirini indi sizlərə ərmağan edirəm. Bir ağac kökündən qurusa əgər meyvəsi kəsilər, onda qar olmaz. Namərdin alçağın, dinsiz adamın, yüzündə həssamın, həyə arılmaz. Dost olmaq asandır, yaşadmaq çətin. Dost olsun gərəkdir, çəkək qeyrətin. Arxaya dönəndə etsə qeybətin, əsla eləsində üzüqdar olmaz. Mirhəşim, unutma dini imanı, Allahın yolunu həmişə tanı. Əzrail getirib alanda canı, köməyin məhşərdə dövlət var olmaz. Köməyin məhşərdə dövlət var olmaz.